Qudalar, xoş gəlirsiniz. Buyurun, içəri keçin. Keçin, görək qudalar. Qudalarımız üçün gözəl musiqi də gəlsin. Bəyimiz əgər buradasa da, bəyimizi də dəvət edək. İçəridədir mi? Bəylərimiz onda gəlsinlər yerə, nəyələşsinlər. İçəridədir daha yaxşı, gəlsinlər qədər. Ay, nə gözəl, ay, nə gözəl. Dağılmışlar yox bunlara. Thank you.
Ruslar bilesene var. Olarsa da, Şamı gətsinlər, xınamızı gətirsinlər, daha doğrusu. Gətirin görək, xınamızı gətirin. Biraz kırağa dur, biraz kırağa dur sen.